Şərafət Rəhimova Abşeron rayonunda yaşayır. Kanal 13-ün xüsusi müxbiri Teymur Kərimovla həmsöhbət olan Şərafət xanım bildirib ki, 4 övlad anasıdır. Onlardan 3-ü əlildir. Oğlu Zəkəri isə 1-ci qrup əlildir. 2004-cü ildə ona OKA markalı avtomobil verilib. 2006-cı ildə icra hakimiyyətinə müraciət edərək evin ətrafında qaraj tikilməsi üçün icazə istəyiblər. Hər şey də bundan sonra başlayıb. Direktor və bələdiyənin baş bələdiyə İbrahim müəllim, Eldar müəllim, baş arxitektor Akif müəllim gəlib özləri müəyyənləşdirib, qərar çıxarıb həmin yeri bizə evin baş hissəsində həmin yeri vermişdilər. Deməli, 7 fevral 2006-cı ildə qaraj yeri verilmiş və sənədləşdirilmiş, sərəncamlaşmış, sənədlidir. Biz ondan sonra o vaxtlar Zəkəriyyə 35 manat, 60 manat, 140 manat indi alır, pensiya alırdı. Yəni ki, ailəmiz olduqca yolda atası 78 yaşı var hal-hazırda, mən də 68 yaşında. Özümüzdə ailədə xəstələr, imkanımız olmadı tikməyə. Dəfələrlə icra başçısına müraciət etmişik ki, bizə maddi cəhətdən kömək edin, ya nəsə kömək edin, bu qaraj tikilsin. Çünki əlil uşaqdır, düşüb çıxmaq, nəysə. İndi bu cümləni ona görə deyirəm ki, hər dəfə icra başçısına bizə məktubumuza cavab, icra başçısı özü yox, onun müavinləri cavab yazıbdır ki, bizim fondumuz yoxdur, biz kömək edə bilmərik. Çox sağ olun. İndi isə biz müraciət eləmişik ki, xeyriyyətçi bir insan kömək Zəkəriyyənin fikrinə ortaq olub, bunun tikilməsinə, kömək etməsini bildirib ürək verəndə biz müraciət eləmişik ki, biz bunu tikmək istəyirik. Çırtıyoruz çəkən, nə bilim, nəsə. Deyəndə Akif müəllim deyibdir ki, olar, lap yaxşı, ancaq İradə xanımın, yəni başçının qəbuluna girmək lazımdır. Hətta onu da deyibdir ki, Yaşar 6-cı gün atasına deyibdir ki, 6-cı gün gəl, mən səni qəbula yazdıracam, uşağı da gətir, gəl, qəbula salacam. 6-cı gün gedəndə qəbula salmayıblar, 4 saat yay vaxtında, 4 saat küçədə araba 50, hətta o gözəlikdə binaya, mənim uşağıma 1-ci qrup araba 50-ni bıraxmayıblar, bilmirəm o bina kimə tikilir. O bina kimə tikilirdi, onu bilmirəm. Girin, baxın, orada 100-dən çox salonda, iclas salonda stol var. O kimə tikilibdi? Mənim kimi balam 4 saat al günün altında, hətta bəzi yerlərə də müraciət edibdi həmin vaxtı. Ki, mən qalmışam burada, məni icranın qəbuluna salmırlar. Gəlib, icranın qəbuluna salmayıblar. Biz İradə xanım haqqında heç nə deyə bilmirik, ona görə ki, şəxsən üzbə-üz biz onunla danışmamışıq. Üzbə-üz danışmaq üçün isə mənim oğlum əlilə şərait yaratmırlar, qoymurlar. Polisi bir tərəfdən, Akif müəllim bir tərəfdən, o birisi bir tərəfdən, bu birisində maddanı bilmirəm ki, mən 5 ildir xəstəyəm, ürəyimə su yığılır. İndi mənim uşağımın bayraq bayramı günü, axşam bir dənə kağız gəldi ki, bəli, İradə xanımın müavini yazıbdır ki, sənin bu torpaqdan tamam azad edirik. Yəni, bu torpağı sənə vermirik. Mən birinci, əgər mümkünüm olsaydı, gedib İbrahim müəllimə sual verərdim ki, İbrahim müəllim, əvvələ siz o sahəni gedib görməmsiniz. Siz görsəz, orada nə abadlaşdırmaq lazım deyil, nə heç nə. Evin bir küncdür. Evin başı küncdür. O küncdən, evin baş hissəsi küncdən bir yer. Üçün dördə nədir? Üçün dördə nədir? Bax, üçün dördə yer verirdi, sənə qurban olub. Bu bir. İkinci, mən ona suallar verərdim. Bax, bu şəkilləri çəkdirmişik. Baxın, 11 dənə qaraj var orada. Niyə bu qarajlara söz yoxdur? Mən 100% deyirəm ki, bu torpağı biz alanda, biz torpağı alanda bir qəpik hörmət eləməmişik. Yəni, bu tam məlumdur. Deməli, 12 ildir bu hədiyə bundadır. Bunları narahat edirdi da yəqin ki, pulsuz buna torpaq sahəsi vermişik. O torpağa həncərib, etcərib onu götürək oradan. Evin qabağından biz yer istəyəndə dedilər, yox, ora yaşıllıq da olmaz. Halbuki gedin görün, neçə metrlikdə uzunluqda ayaqqabı maqazini tikilirdi. Özdə bir il dövlü tikildi. Yaşıllıqlarda qırılırdı, orada mən özüm ağac əkmişəm. Mən indi onu tələb eləyirəm ki,
Əvvələn nəyə görə Zəkəriyyəni qəbula buraxmırlar? Mən indi düzü hər bir sözümün qarşısında məsuliyyət daşıyıram. Ona görə ki, İradə xanımın cümləsini eşitməmişəm. Açqaz sözünü eşitməmişəm. Yəni qəbula da düşməmişəm. Ancaq qəbula buraxmırlar. Niyə? Bizim hüququmuz yoxdur. 78 yaşında ərim gedib səs verəndə yaxşıdır o bələdiyələrə. Mən gedib səs verəndə, bu deyir mən balam. Bu topal canı ilə, bu şikəst canı ilə səs verəndə yaxşıdır. İndi mənim balam heç nədir sənin üçün? Mənim uşağıma niyə görəm? Mən atamı vətənə qurban vermişəm, bax. Vətəndən mənə yadigar qalıbdır bu. İndi də bu şikəst balam. Mənim balamı, mənim başıma çaxırlar. Ev vermişik. İndi mən istəyirəm, mənim uşağımın torpağı geri qayır. Bu bir, kömək eləsinlər, tikilsin. Bu iki, üçüncü də ki, o, nə bilim valla, o səhv danışanlar o yazdıqlarını qoyub qabaqlarına bir məntiqlə fikirləşsinlər. Məntiqlə fikirləşsinlər. Savadsız cümlə ilə əlilə allatmaq asandır. Allaha allada bilməz. Allaha allada bilməz. 12 il buna hədiyə verilsinlər. Bu öz ümidi ilə qalsın. Birinci gündə desin, sən kimsən? Pul olan gəlsin qabağa. Arabası olan, çəkilsin dala, nə araba, nə əlir? Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.